Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Biz yenə Xırdalan şəhərində Yoncalıq yaşayış masivi deyilən ərazidə Vazın Kruqunun yaxınlığında yeni tikilmiş, yeni təmirdən çıxmış həyət evini çəkib sizə təqdim edirik. Qeyd edim ki, həyət evimiz kubçalıdır, yəni sənədlər qaydasındadır. Yeni tikildiyi üçün sənədlər alan adamın, alan şəxsin birbaşa öz adından çıxacaq. Yəni sənədlər qaydasındadır, sənədlərdə problem yoxdur. Ev ümumi 1.2 sotun içərisində tikilib, həyətinə rahatlıqla maşın daxil olur. Evin ümumi sahəsi isə 65-70 kvadrat təşkil edir. Qanuni 3 otaqdır. Keçim evin daxili ilə sizi tanış edim. Bura evin qonaq otağıdır, görürsünüz. Kifayət qədər geniş bir qonaq otağı var. Evin qiyməti çox münasibdir. Yəni, münasib qiymətə satışa çıxıbdır. Təcili satılır. Bura mətbəx hissəsidir. Burada bir yataq otağı yerləşir. Burada ikinci yataq otağı yerləşir. Burada isə evin sanitar qovşağıdır. Ümumi olaraq qeyd edim ki, ev 55 min manata təklif edilir. Yəni, kubçalı evdir, sənədlər qaydasındadır, sənədlərdə heç bir problem yoxdur. 1.2 sotun içərisində tikilib, yəni real müştəriyə də qiymətdə güzəşt olacaq. Əldə etməyə tələsin, belə şans bir də ələ düşməz. Çünki evin kubçası sənədləri qaydasındadır. Kanalımıza abunə olmağı unutmayın. Təşəkkür edirəm.